Əsəliyanda Ümumilli Lider Heydər Əliyevin adı olmasının 91 iliyin həsr olunan mini futbol turnirinə yekun vurulub. Olimpiya İdman kompleksində keçirilən mərasimdə qeyd olunub ki, aprelin sonlarından start götürən yarışda müxtəlif idarə, müəssisə və təşkilatları təmsil edən 16 komanda iştirak edib. Finalda plastik və polis komandaları qarşılaşıb. Plastik komandası qalib gəlib, birinci, ikinci və üçüncü yerləri tutan komandalar mükafatlandırılıblar.